rekap 4 sınav imtahanı. 1-ci sinif sual 40. Gördüyümüz kimi burada cədvəl verilmişdi və hər xanada bir hərf göstərilmişdi. Biz bu hərflərin kəsişdiyi xanaları tapmalıyıq. Məsələn, A sətri ilə A sütununun kəsişdiyi xana B ədədini əmələ gətirir. Məsələn, B xanası ilə A xanasının kəsişdiyi xanada F ədədi yaranır. Bizdən B və C ədədlərinin kəsişdiyi xana soruşulur, yəni nəyə bərabər olduğu soruşulur. Biz tapırıq, deməli, B və C xanalarının kəsişdiyi xana bizdən soruşulur. Burada E hərfi verilmişdir, deməli, sual bərabərdir E-yə. Həmçinin bu formada da baxa bilərik ki, B və C ədədlərinin kəsişdiyi xanada E ədədi vardır. Deməli, sual E-yə bərabərdir. Doğru cavab C bəndi E. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.